Min bərəkət halal nemət. Rokul boyalarının baş sponsorluğu. Anantra. Cinsiz zəifliyin həlli. 166 yük taksisi və paç xalçanın sponsorluğu ilə. Eks bacanaqlar. Başladı. Aşağı yemeğimi hazıra, düşüm yemeği. Talih, ben bunu çok iş görmüşüm, yorulmuşum. Düş aşağı gör, soğucuza ne tapırsan. Özün yedi, bir şey fikirler. Ay Mertiş, ben bütün gün işte onun sözünü götürürüm, bunun sözünü götürürüm. Onun kavanda boynumu püçürürüm, bunun kavanda boynumu püçürürüm ki 5 mat pul kazanım getirim evi ailem için. Sen de madem düş soğucuzunu eşeleme toplansa da. Talih, öyle bilirsen evin şahsandı, yemeği pişir, kabları yu. Paltar tülemişim indi. Anana cevap kaytar. Ha. Ay, nanama cavab qaytırma sən yorur. Aha, sonra nə işləyirsən? Sən neyin sən də? Aha. Ay, yaxşı, nə olar? Gəl belə eləyək. Sabahdan mən gedim sənin işə. Sən də evdə otur, mənim işlərimi gör. Necədir? Hə, yox, qərar verildi, həll edilir. Düş yeməyimi hazırla. Sabahın xeyir. Hər vaxt xeyir olmuş. Zavtırıqımı ver, işə gedirəm. Vay. Dəsən, sən dünən gecəki söhbətləri ciddi qəbul edirəm sən, ha. O, danışmadın. Hə, yaxşı, nə olar. Sən get mənim işimə, mən də burada ev işlərini görürəm. Onu da özün görərsən, hansı daha yorucudur. Bəli, bəli. Buyurun, müəllim, bu da sizin çayınız. Bu çay dünəndən qalıb, köhnədir. Təzəsini gətir. Nə olar, problem yoxdur. Çörəyi zadı qoyum ki, çörəyini yiyin. Çörəyi tosteri də qızdır. Mən elə sevirəm. Çörəyi tosteri, başla, problem yoxdur. Durur, onu yumurtanı qoyum qaynasın, onu üçlü çörəyi deyəm. Heç nəyin problemi yoxdur, boş. Yumurtanı da ilıq elə, bərk olmasın. Nə varım? İlıq elə, bərk olmasın. Qadam, bunu suya qoyuram, orada qaynayır. Başın üstündə dururum, yumurtanı. Yox, ilıq olsun, sulu olsun. Bərk olmasın. Mətiş, qadan alım. Mən hələ belə səhər yeməyi yeməmişəm, belə səhər yeməyi də var. Da belə etsən, mən niyə yerimizi dəyişir? Elə mən işləyərim öz işimdə, sən öz işimdə. Boya düşdü. Hali, əlli ol. Hatırlayı, sənlə bir ciddi söhbətim var. Buyur. Həbən mən gecə arvad uşağını yatırdım, saat 12-nin yarısından sənin qapının ağzındayım. Düz 3-ün yarısına kimi qapını döymüşəm. Qlozoklarını da kofeyini göstərdim, qapını nə açmadılar? Abba. Sənin yeməyəsi döyüldü ki, bir dənə kofeyini içəsəydin. Yəni, açıq deyim, bu qədər rastqadın qabında mən sənin kofeyini içə bilmirəm, hələ içə vaxtı. Abbas, ay Abbas, bilirsən açıq necədir? Mən özümü sən yaraşdırmıram iyi. Sənə görə istəyirəm ki, bir 1000 manat burnuma, 1000 manat dodağıma, 1000 ora, 1000 bura, 1000 də qarnımın piylərinə. Və ondan sonra mən olurum Jennifer Lopez. Hopsu 5000 elədi, elə bir böyük bir məbləq eləmədi, amma sənə çox gözəl yaraşan bir xanım olacaq yanında. Ənəsə, hopsu toplam necə 5000? 5000. 5000. Nədir ki, Abbas 5000? Amma mənə elə gəlir, belə də babatsan, insanı.
Ay. Ay Abbas, Abbas. Bax, sən 5000-i verməsən, kim verəcək? Mən də özümü əl gəzdirmək istəyirəm. Qəşəng olmaq istəyirəm sən yanda. Nə olar, Abbas? Yaxşıqda, mən gedirəm başı yolu olub 5000-i tapıb. Mən ondan sonrası maraqlıdır. Görüm o indi kofe içəcəm mi? Hər oğlun içi deyə olan 5000-ə kofe içi. Gedim. Sağ ol, Abbas. Abbas, sağ ol. Və Abbasın çəmmədiyi kofedən dəmlə içək. Işıq əlinin törəməsi. Sənin qadan alın, başına dönüm. Deməli, inlə belə sənin arvadın gedib işləyib evə pul gətirəcək. Evdə kişilik eləyəcək deyil. Sən də arvad kimi bu evdə qavqaşıq yox. Yemək pişirəsən, başına dönüm, qadan alın. Sən hər şey söz eləyirsən, sən də hər şey söz eləyirsən. Amma özüm mətanətlə belə danışmışam ki, qoy, qoy, görsün ki, ev işlərini görməyə nə var ki? İki dənə qab yuyanda o demək deyil ki, arvad evdə iş görür. Ay Tali, deyirəm Mətiş gəlin idi deyə, adam ona ərk eləyib hər sözü deyə bilmirdi. Sən qardaşsan, adam sana ərk eləyib hər sözün deyir. Deyirəm, dur oradan bir tikə bizə yemək ver, oturaq yeyək. Vay, Yasir də bəsliyim də. Hamı bir də vəli otursun yeməyini yesin də. Mən bəyəkdən 5-də sıfır açmışam. Qab yumaqda dırnaqlarım qırılır. Ciyə saat 3-də zəng eləmişdim. Sən bacımın yanında yox uydun. Kimin yanındaydın, ha? Bəy quş. Blokdaydın. Bilirsən, Nətəri qaqa, son zamanlar ev özünə dartmır mənim quşu üstə, Nətəri qaqa. Yox, başa düşmürəm. Başa düşmürsən, mən səni başa salam. Qaqa, Nətər bacını mənə ərə verəndə başım bəziyif göndərdiniz, ha? İndi üstündən 10 il keçib, bir arada başına maya qoydu. Evə yığışmıram, evə yığışmıram. Nə olub, ha, mənim bacıma? Bir bax gör, nə olub da. 5000 xərci var başının, qaqa. 5000? Hə. Nə ya? 1000 burnuna lazımdır. Hə, yaxşı. 1000 dodağına. 1000 ora, 1000 bura. Yaxşı. 1000 ora, 1000 bura. Hə, yaxşı. 1000 də qarın nahiyyəsində, qaqa, orada piylər var, onları götürdüm əladım. Hə, yaxşı, sən yaxşı. Yəni, qaqa, o mənim üçün... Yaxşı, da. Nə qulaqsırsan? Haa! Gəbələyə, yaxşı, mən bir tər görüm, haradan tapıram 5000-i. Görüm, ondan sonra evin işinə yığılışacaqsan mı, abbəy quş? Yəni, inan ki, var, mən... Salam, Mələk. Yəni, bir gün çıxardam, çırpam hamısını. Alo, Mətiş, nə edirsən? İşdəsən? Hansan işdə? Deyirəm, mən zəng eləməsəm, heç zəng eləyib deməsən, Talih, səni sevirəm. Mətiş, iş ailədən önəmli deyil, iş ailədən önəmli deyil. Bir şəhəmə zəng eləsən, nə olur? Nə işdən, yer yer. Deyirəm ki, axşam işdən tez çıxsan, çıxardıq bir şəhərə gəzərdik, eləyərdik.
kışkırmayın. Ben hiç kışkırmayın. Yandaşlar demeyecek. Bu bunun üstüne kışkırıyor. Ha. Yok, öyle böyle sen gelmiş ha. Yaxşı da işim çoxdur. Mən də. Mən də. Mətanət xalı. İnan, sizdən əvvəlki müdürüm var idi ya mənim. O qədər qabiliyyətsiz adam idi. Sizdən, İnan, sizdən. İnan, qabağına bak, meyvəli qoyurdum, çay qoyurdum, qəndi qoyurdum. Heç nə, bir dənə çox sağ ol deməzdi mənə. Hansı var? İş çoxdur. Keçinlə məşğul ol. Bak, bu xasiyyətinizdən də çox xoşum gəlir. Hər bir işçini belə qovursunuz, gecişinlə məşğul ol, amma yerini göstərirsiniz. Hansı var? Dur, çıx bayra. Sən yerin bayra dedi. Ən yaxşı xasiyyətiniz də budur. Hər kəsə layiqli, qiymətini verə bilirsiniz. Hansı var? Mən qayıdım oturum. Dedim axı, çıx bayra. Mən orada neçə il oturmuşum, mən o öz yerimi gətirmişdim. Mən burada şeylə ama alıp belə. Sabahın xeyir, ayın. Abətin xeyir, başım. Ay, Mətiş. Oksa yedirəm, yeməyimi hazırla. Mətiş yoxdur. Mən sənin üçün min bərəkət, halal nimətin kalpasa sasikalarını hazırlamışam. Sən gələyirsən mi? Sağ ol, gələyirəm. Çox sağ ol, ayana. Mətiş sənə deyib ki, mən min bərəkət, halal nimətin kalpasa və soslarını çox sevirəm. Mətiş mənə heç nə deməyib. Mən anlayam, özüm hər şey hiss edirəm. Çox tarifəlin var. Tali, sən üçün mübərəkət halal nimətin səsika kalvasalarını qızartmışdın. Özün çəkib yiyirsən, sağ ol. Bunu sən hazırlamışdın. Bəs ana? Nə deyir ki ana? Heç nə, sən tərif deyir ki, gəldiyimizin tadbəli var. Əyləş, dost, stol çəyə al. Aleyküm, baş işinə dön. Niyə tərsən mələfət qadar? Salam aleyküm, salam aleyküm. İşim var, gücüm var. Xahiş eləm, işim tökülüm, qalın. Bir dayan da, bir adama qulaq as. Ey qadan alın, məsləhətə gəlmişik axı yanına. Bir zənnətərdir qadan alın. Bu sevda otağının tavanını boyatmaq istəyir. Amma məsləhətli boya tapa bilmirik. Bəlkə sən məsləhət görəsən bizə. Bəsdi qalan, məsləhətli boya daxili məkanlarda istifadə eləmək üçün Rokolun plastik boyalarıdır. Ay məhəbbətim, deyirəm əgər sən məsləhət görsənsə, deməli yaxşıdır. Sevda, bunu mən yox, bunu istifadə eləyənlər məsləhət görür. Rokolun plastik boyaları emulsiya tərkibli, çatlamayan, dökülməyən, ətraf mühitə zərərsiz, qoxsuz, daxili səhv boyasıdır. Bundan başqa bu boya çox rahatlıqla tətbiq olunur. Siz gedin, mən evə göndərərəm, gedin, oldu, yaxşı yox, işim var, cüdüm var, xahiş elə, başqa bir şey lazımdır. Ay məhəbbətim, özün gəl. Heç istəmir. Hə, qaça-qaça gələcəm. Bu gün axıram, yaxşı qaça-qaça gəlirəm. Siz gedin. Qaça-qaça gəlmir. Arxayın gəl, boş qədüm. Gəl evin işin. Mətiş! Bala! Sən bu evə mənə deyinən görüm, kraliça gəlmirsən taxta oturmağa. Az bu evin gününü görmüsən, bala, dur əlinə bir əskidən, məskidən götür. Bir o aynaları sil, bu yırıqış elə burada, bu poluz adı sil, bir toz soğuranla da. Nə bala, belə olmaz axı, boy.
Nədir? Məni bu evə qulluqçu gətirmisiniz? Kraliça qızına de, dursun bu dəfə də evi o yığışdırsın. Gördün. Baba dedi. Söz söhbət düşür. Mən zəng eləyim. Bu 166-da təmizlik xidməti açmışam. Zəng eləyim 166. Deyirəm, sağ olsun 166. Həm evimizi yığışdırdı, həm də evimizdəki söz söhbəti. Mətiş, abala, niyə oturmuşsan? Dur, yeməkdə zaddan bir şey hazırla. Yeh, dana acından öldü ya. Min bərəkət halal neymət. Rokul boyalarının baş sponsorluğu. Anantra, cinsi zəifliyin həlli. 166 yük taksisi və paç xalçanın sponsorluğu ilə. Eks bacanaqlar. Reklamlardan sonra davam edəcək. Min bərəkət halal neymət. Rokul boyalarının baş sponsorluğu. Anantra, cinsi zəifliyin həlli. 166 yük taksisi və paç xalçanın sponsorluğu ilə. Eks bacanaqlar. Reklamlardan sonra davam edir. Bu evin işi qutarmır, patologda hiç tozu torpağa bak. Kapıdan bir növer kisə demeyeceğim, bu evin kişisi ölü vara bakır. Görürsen, oğlundan, kızından neyi var dediniz? Anan kız, ana. Çekdiği zülümüne bak. Mən əslində bayaq sizə sual verəndə ki, ana. Neyse, şimdi vaxt edib bu verişə düşsəm, əl baxam, ona bak bir kim. Mən ona əvvəl verməzdim, çünki çok gərgin idi. Tamam, tamam. Alo? Hə, Zənişan xala. Hə, evdəyəm, gəl. Gəl. Heç xoşlanmıram da bu qaynınam bizə yanda. Bütün rahatlığım gedir. Nə rahat otura bilirəm, nə rahat dura bilirəm. Gəlib 50 dənə sərtək uşaq. Toza bax, toza bax. Elə bil bu evi kişisi olub. Ali, ne varsan hayır? Bu ne aşağı istiyor? Zərnişan gelir biraz əlli olayı. Müdürcəsin, gülür ama bak Qaqa, sən bayaqdan bir dənə zubat sıskanı tullamısan ağzına, sağa-sola, sağa-sola böyle fırladırsan, nəsə sifariş eləyəsən sən? Sən kimsən? Lan, buralaş bazı. Kəfkirim var. Mənim? Kəfkirim var. Ya, elbə ki, bir dənə budur, bir, yox. Bir mətbəx, bir məndədir, yox, yox. Bir məndədir, bir mətbəxtədir, evdə var, məndə var, mətbəxtədir. Üç dənə kəfkirin var. Gəkir mətbəxə kəfkirinlə qurdalan. Həm də sizə bir hədiyə almışam. Mənə hədiyə. Ay, gözəldir. Xoş gəlmişsiniz. Nə sifariş verəcəksiniz? Oldu. Bir də üzr istəyirəm qızlardan da səndən yoxub bilirsən sən. Mən sənə bir dənə telefon almışdım, mən atamam. O telefon hanı? Ə-ə. Nədir? Ə-ə.
Sevda, xahiş edirəm. Dur, əlimə ərmə dolaşma. Dur, get, lalə kim bəsən, məhəbbət yazın. Gör, istənilərini evləndirə bilirik mi? İşimiz var, iyi. Başım işte, başım. Salam Azər Nişan xanım. Əleykəssalam. Gəl bir qəşə samava çayı çək. Tali həmişəlik evdar kişi olacaq. Az, qayıt dala. Sən mənim qarşıma çıxanda işim düz gətirmir. Az, sənin əlindən evdə qapı pəncərəni də açıb havaya verə bilmirəm, skvazyak eləyə bilmirəm. Keç, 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 qayıt dala. Keç, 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 keç. Keç. Nə olub, ey abba? Sən mənə görə o telefon hanı? Başa düşdün, o telefon mən... Hansı telefon, abba? Ha, telefon almışdım, sən onun balamın balasından kəsib almışdım. Hanı telefon? Abbas, ay Abbas, sən gəlmədiyin gecə var idi, yadında o gecə. Saat 5-ə qədər mən yatmamışam, qlazoqdan baxa-baxa qalmışdım. Ha. Mən də əsəbləşdim, telefonu çırptım divar, telefon qırıldı. Yoxdur telefon. Hə, yadmaçıdı, yadmaçıdı. Yani dünyası mən gələsiydi. O yüzden qismət, elə bir qapının ağzına döşək salıb yatmışdı, mən çıxı gələmədi. Amma gələsiydi, mən əsəbdən yerinə fırfırlandı, sana alıb gələmədi. Mənim səhvim, don səhvim, zərdə səhvim. Dedim, mən, yox. Amma, ay, Abbas. 5000 nə oldu? 5000? Mən söz verdim 5000. Göndi. Nətər xan pulovudur. Qəbliyyətdir sən, ey qəbliyyətdir. Zəmişə xala, hamısını sən üçün pişirmiş, olmuş elə. Bərəkəm. Bura yalayana sən. Bərəkəm. Bura gəl, başa sənəcəm. Gör, belə dadlı pulov yiyibsən. Bu dəqiqə, deyərəm. Özüm hamısını Zərnişan xalaya verdim ki, qoy gedib Mətişə desin ki, qaynəniyə belə qulluq elə. Mətiş də yansın, tökülsün. Mətiş yanıb tökülüm yürək. Mən yanıb tökülürəm, mən qabanam. Zərnişan xala, Nətər pulovdu. Bu nə pulovda? Dedi? Qızım ev elə pul qazanır. Evə hər ərzağı alır. Pulova bax. Yağı yox. Dəm almayıb. Düyüsü uzanmayıb. Özü duzsuz, qazmağı da ötüb. Bir köpik. Qızım ev elə pul qazanır, ha? Ev elə ət alır, düyü alır, yağ alır, ha? Bunun pişirdiyi pulova bax. Zərnişan xala, ürəyim istəyən düyünü tapmadım, ona görə belə oldu. Bəhanə eləmə, bəhanə eləmə. Əlimdən heç nə iş gəlmir. Ha, nədir məhəbbət, nə olub yenə? Səhər-səhər taqqa tuq, nə olub, qoy işimizi işləyək də. Başım beynim getdi sənin əlimdən. Fikirləşirəm də, düşünürəm də, düşünəndə mən ayrı dünyada oluram da. Bura iş yeridir, başa düşürsən. Bilirik iş yeridir, iş yeridir. Mən öz şəxsi həyatımı düşünə bilmərəm. Ha ki, şəxsi həyatsın, şəxsi evim var, ged orada düşüncünə. Şəxsi evim var. Mətləb elə deyil. Mən necə eləyim ki, Taliyyənin xalası qızı Laləni randıvaya çağırım. Məhbət də onu oradan hop-stop qaçırtsın. Bilmirəm, bax tuta bilmirəm mən neyini, bax necə eləyim mən onu. Ay məhbət, ay sən onsuz ağılsız edin. Mən dedim, bəlkə mənə yanımda ağıllaşarsan. Amma görürəm, yox, elə həminki adamsan. Ay, sənin başın xarab olub. Ay, məhbət, sən ora gedəndə axşamlar gedsən. Ay, axşamlar da Tali işdən gəlir də. Fişonla da zibili çıxır, nə qızı görə bilsən, nə qaçırda bilsən. Mənə bax gedim ara. Sən belə, məhbət. Ora gündüzlər geçsin. Gündüzlə Tali işdə olur. Gür, rahat gür.
qaçır, nə bilim, eşqi və elan elə, diz söv, yalvar. Mətləb. Onsa sən öyrəşmişsən belə şeylərə. Qardaşsın sən, qardaş, çox sağ ol. İnanırsa mən elə bilirdim bu bədənin üstündə başı figur kimi gəldirirsən. Amma sən demə baş dolu idi. Hədi, yəni ümumiyyətlə deyirəm də, ümumiyyətlə deyirəm sən ağırlısın. Yəni qəşəng məsləhət verir. Sən düzələn deyirsən, hə? Yaxşı da, yaxşı da. Əlinə şaxsat dəymə də, bildik başa düşdük, qəşəng məsləhət verdin, çox sağ ol. Artist eləmə burada. Ona veririk, hə? Mətləb, istəyirəm, onu görüşə çağırım. Görüşə də bir dənə qəşəng hədiyə verim. Hədiyənin içində də onunla harada görüşmək istədiyim yerin ünvanını verim. Ay, sağ ol, bana əlbət. İndi xoşuma gəldin. Sən belə də o hədiyənin içində o zapiska qoyacaqsan, ha? Hə. Gəl sən ora, ondansa qardaşım sənə bir dənə romantik şeir desin. Başladı da poeziya axşamları. Kassadan necə 5000 manatı götürüm sənə verim? Ay qadınam, kişinin kişi işi var, arvadının arvad işi var. Talih səndən nə vaxt məsləhətləşir? Ay həyat yoldaşım, mən aşı hansı düyünlə dəmləyim? Məsləhətləşir? Ay sağ ol. Bir də ki, mən pulu özüm üçün istəmirəm. Özüm üçün istəmirəm. Özüm əməliyyat elətdirib qəşək yolası deyiləm. Bacımız üçün istəyirəm, onun xoşbəxtçiliyi üçün. Səncə 5000 manatlıq əməliyyat abası qane eləyəcək? Nə bilim, ən azı abbasın bir gözü dəyişər, 5-6 aylıq evinə işinə yığılışar da. Sonra da görək nə eləyək, nə eləyək? O düz deyirsən. Bazı, nətərsən? Nətər olacaq, mən pis. Nə olubdur? Qaynanam da deyir ki, xalçaları yuv, pərdələri yuv, divanı təmizdə. Ağır işdir, qismət, mən nətər eləyim bunları. Mənim gücüm çatmaz axı. Gücün çatar. Narahat olma, qardaşın həll eləyir məsələ. Ay qismət, sənə yaraşar xalça yuyasan. Bu dəqiqə paç xalçaya zəng edeyim. Gəlsin hamısını təmizləsin, yusun. Pərdələr də açsın yerinə, çıxıb getsin. Haradasan, gəl bir çay çək, sizdə yəm. Ə, nə işi? Bacım hamısını görüb dişləri. Narahat olma, pərdə də təmizlənir, divan da, xalça da. Gəl, gözləyirəm. Bilmir ki, qardaşım sağ olsun. Taş xalça sağ olsun. Nərgiz, üzü çox xoşuma gəlir. Amma Talih indi işdən yorğun gələcək, onu çətin razı salam. Mətanət, gördün, ərim işdən yorğun gəlir. Bax, bu Berqa çayından dəmlə, qapıdan girən kimi qoy qabağını işsin. Yaxşı. Mətanət, mənə bir dənə həyəcdən elə verdim, çay gətir.
bugün ofiste çok stres geçirmişim, yorulmuşum. Çok lezzetli tadı var. Etini çok güzeldi. Esel bergamot etini. Berga çaydı. Ha. Tale. Ay Tale. Ay işte sen doymağın biri. Bu iziyi satırları. Onları alın. Nergis getirir. Ha Nergis. Kim getirir ki? O da lovdu da o kadın. Ama geçeydi ha Tale. Olar ama iki şartım var. Bir, ben bu çaydan birini de sürsem bu berga çayını. Boş üstü. İki, anam bilmesin o yüzüğü sen almışam. O da boş üstü. Çok güzel tadı var. Ətri də gözəldir. Süz, birində süz, o bizi seçmişsiniz. Olsun, durmuşam. Kefin yoxdur. Heç nə, qismət. Biraz yorğunçuluq, stres, ağır məşqlər zatları, biraz nastrenim yoxdur. Aydındır. Cinsi zəifliyin səbəbi çox olsa da, onun müalicəsi təbii və zəngin tərkibli anantradır. Başqa kimyəvi preparatlardan fərqli olaraq, anantra qan təzyiqi olanlar da istifadə edirlər, yaşlı insanlar da. Bəs qismət bu anantranın gündə necə dəfə istifadə eləmək lazımdır? Müalicə üçün gündə bir tablet bəsirdir. Bir tablet bəsirdir? Sən belə də, bundan aptekdə satılır. Satılır. Hə, onda sən bunu aptekdən alarsan, mən getdim, yaxşı. Duranə, sən niyə bura hər dəfə gələndə pop sifariş eləyirsən? Çünki popun tərkimindəki aloe dərdək hücrələri cavanlaşdırır. Bir də ki, pop qanda olan xolesterinin miqdarını azaldır. Bir də ki, pop yuxunu tənzimləyir və əsəb gərginliyini aradan qaldırır. Ha, Abbas? Sən neybət edirmi deyim, ədabından xoş deyirəm. Neyinirsin, nəqaq? Dərin sizə qulluq edirəm. Abbas, icazəmizə. Yəni qızların nə ətrafına yığıbsan, ha? Mən ətrafıma yığmadım, pop şirəsinin ətrafına yığışıblar. Hə? Ondan mənə də gəl. Yaxşı, yaxşı. Gedir, gedir. Sən qıraqda gedir. Min bərəkət halal neymət. Rokul boyalarının baş sponsorluğu Anantra, cinsi zəifliyin həlli 166 yük taksisi və paç xalçanın sponsorluğu ilə Eks bacanaqlar reklamlardan sonra davam edəcək. Min bərəkət halal neymət. Rokul boyalarının baş sponsorluğu Anantra, cinsi zəifliyin həlli 166 yük taksisi və paç xalçanın sponsorluğu ilə Eks bacanaqlar reklamlardan sonra davam edir. Aşkımı dağlara yazacaktım. Ama o büyüklükte dağ bulamadım. Gel, hadi gel bir cömertin olalım. Uçalım, koşalım. Sonunda küçücük bir yuva kurarım. İki gözlü, iki odalı sakın bir evimiz olmasın. Ama yeter ki, yeter ki senin iki gözün bende olsun, bende. Ne derdi muhabbet? Ne sektarı şey? Əla deyə, çox gözəl şeir, yəni mən hələ belə şeiri, yəni. Amma mən sənə deyim ki, səndən bax bu vitfasonda səndən kidən olsa, qoş kötənə yerişim, la bərdən anarı. Aç, nə cizmisən? Şeir deyil mənə. Bu ev işlərinə məşğuldur, o da belə-belə. Deməli, tam dəqiqdir də ki, bu Tale ev kişisi olub da.
ancaq ev yığışdırır. Hə, ev yığışdırır. Sən özün bilirsən ki, Ceyran xanım, məndə hər şey dokumentalidir. İnanırsan, talih evləri yığışsan da şəklini çəkmişəm. Gör, bir dəqiqə sizə göstərim mən. Baxın, mən bir dəqiqə deyəm. Bir bax, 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 görsün. Bu, arvat kimi fartukda taxır. Hə, haçaksız. Gör, onun başlarına oynasın. Hə, sənin başına. Şeydə la pul tapdım. Pulu tapdım. Gözə sonan əməliyyat elətdirərsiz. Hə, qoy, qoy, markacın, mən etibarı üçün. Davay, davay. Nə? Abba, sən biləs xatalı adamsan. Ver o pulu sayım gözün qabağında. Əl nə ehtiyac la? Ver. Yox da mənə, mən etibarı. Hə. Abbas, deməli, şeylisən. Sonanı əməliyyat elətdirərsiz. Hə. Özü də bura bax. Biraz elə elə ki, hər şey səliqəli olsun, ha, yaxşımı? Mətən ki. Sən mətən, Abbas, rayona gedəcəyik də, ha? Bir az yəni dodağını çumsa çox şişirtmərsiz, yaxşımı? Xahiş edin. Təxminən nətər qədər, nətər olsun. İndi mənim ola bilər ki, arvadım, amma sənin bacındır. Yəni dodaq da, bax, belə bir şey olsa olar. Ay, yaxşı, Abbas, ay, yaxşı. Yoxun, özün seçdə, təxminən. Yaxşı yol, yaxşı yol, yaxşı. Ay, yaxşı, yorma mənim. Qulluq edin, qulluq. Yaxşı, qulluq edin. Hazır. Pulu çatdırın şeyə amma. Ya, qoy ya. Pulu hara qoydun, hara qoydun? Hə, bildim hara qoydun. Mən biraz işdən tez buraxdım. Mən həkimlə görüş təyin eləmişəm. Mən ki, mən ki, sən işdən tez buraxmayayım. Qismətə dönən sən. Sən getir, bax. Mənə şəkilləri çəkdiyini görüb nətərdir formal. Dava göz deyəcək, dava. Görüb nətər bir şey çıxarsan da görə. Məhəbbət, ə məhəbbət, ayrı vaxt panyatqadan danışırsan, adamın bir salamın aldı, nədir salam da pullandı. Hə, Ceyran xala, indi salam pulsuzdur deyə axırına çıxmalısınız. Bu plovu xala qızı Lalə pişirib, ha? O pişirməyəndə mən pişirməmişəm, əlbəttə ki, Lalə pişirib. Deyirəm də, bu. Belə plova ancaq qadın pişirə bilər. Belə plovu 100% qadın əli bəlir. Yəni, bu plovda qadın incəli var. Qadın ətri var. Yəni, bu plovu pişirən ancaq... Ancaq və ancaq belə yəni dələşmiş qadındır. İllərdə təcrübə görmüş qadındır. Qadın yəni, başa çıxar, plovunu yiyor. Ay, mən plovunu yiyor, ha. Tütkə diriyi. Yox, yox. Mən bax, sən otur, gəlmə dalından. Mən necə dedim, padarkaları sevdiyə verib gəldim. Gedəndə dedim elə bu, Lalənin görməmiş ki. Uuu, qadan alım, ay məhəbbət. Bu hədiyələri mən almışam, başına dön. Bir dəqiqədən, bir dəqiqədən də, yediyimi də zəhər eləmədə. Mən almamışam. Yox, sən almamışam, sevdiyi almışam. Bunu da Lalə almışam, dedim, yəni papıtı gecədim, bir dənə Lalə alaram. İndi xala qızı da olmur axı, o deyil, o biz yoxur. Mərbətimiz var, qanacağımız var, məhəbbətdən hamı umur, hamı... Məhəbbətdən nəsə gözdür deyə, ona görə dedim ki, elə bu padarkaları gətirəm. Dalımdan gəlmə mən... Bir dəqiqət daha ya. Padarkaları qoy bura, məhəbbət. Mən aparıb Sevdan da, Lalənin də hədiyələrini verirəm. Sən bir dəm bu evə Laləyə görə gəlsən, xaç edirəm. Çıx, get. Lalə nədir ki? Sən nə danışsan? Nə Lalə? Heç mən... Sevdanın o... gözəl baxışlarını... Mən o Sevdanın piyalə gözlərini, al yanağını, incə dodaqlarını, o məst deyən gülüşü kiminsə də əyağına verərəmmi? Lağ-lağ eləmə, lağ-lağ eləmə, baxım götürmü. El eləmə, bu aşı sənin ehsanda yiyin. Mən bax, xoş gəldin. Xoş gəldin. Amarım verim də, amarım verim. Yerə. Ürələndiyi dedik, məst eləyəm. Thank you.
Salam Lalə, bulvarda veteranlar çayxıçının yanında gözləyirəm. İmza məhəbbət, 50 manatda taksi pulu sənin üçün qoymuşum. Sağ ol məhəbbət, Lalə'yə 50 manat taksi pulu bulvarda gözləyir. Açıyorum orada nə var ay? Sevdə. Ay Tali, madem balgara bakalım. Girmişti. Sizin elinizden gurralına da bunlar. Girmişti balgabağına baktım. Oy Tali, salam. Ha, salam sensin. Yemeği ne pişirmişsin? Mətişkə şey plov dəmləmişəm, soyucuya qoymuşam, düş qızdır ye. Talih, mən bugün birinci iş günümdür, işdən yorğun arğın gəlmişəm. Mən həm işləyim, həm də yemeği qızdırım. Mətiş, bütün gün mən evdə pır-pıra kimi fırlanmışam. Anan gəlib ona aş dəmləmişəm, qabları yumuşam, paltarları yüftüləmişəm. Orada nə bilim, 50 dənə işin dalanı, yeri silib süpürmüşam. Ayaqlarımın damarı şişirir. Bircə gün mənim bu ev işlərimi sən gör, onda başa düşür yəni. İnanırsan, mən yarım saat baxdamım, çıxıb o darışqan sizində biraz qaçıb kalori sala bilmədim. Yaxşı, mən ev işlərini görərəm. Onda sən də mənim işlərimi gör. Cəhət danışdıq. Sabahdan hər öz işimə. Bezdim hə bu arvat həyatı. Sən o 5000 manatı məndən almışdın ki, gedim arvadımın dodağını şişirdim. Əgər arvadımın yox, birincisi bax ki, o cümlə necə qurursan. Başının dodağını şişirdəsin. Yaxşı. Məni yandıran ödər ki, başının nə var ki, dodağını şişirtməyə? Mənim də 2x2-dir. Getdim, əlimin dalından qoydum arzunun üstə, şişdi dodağı. Problem o deyil, zəng eləyəm, telefonu götürəm. Məni yandıran olur ki, həyə, qızıl üzük getdi. Evlərin kirayısını pulunu vermişdim, o getdi. Ətir getdi, yanıb dökürləm, ortalıqda da işlə yoxdur. Mən bunun kofesini çəmmədim, təsəvvür edəm bu nə deməkdir. Pul dök, pul dök, pul dök, heç nə çəmmədim. Niyə evin dişmisən ki? Sən evdə ki kofi o deyir. Evdə kofi içərlər. Kofi içərlər çöldə, bayərdə. Evdə nə içirlər? Evdə də mənim şirin çaydan zaddan da səhər üstün üstün çıxırlar. Kofi, kofi. Kişi, ay kişi, kişi. Qarı yesin, ay Ceyran xala, ay işlərinə tər gedir, ay kişi. Əlin yatırma heç olmasa bu ev işlərinə. Ala, uşaqlarıyım, pal-paltarın gətirmişəm, çişli pal-paltarların. Yuarsan, təmizləyərsən, ütülüyərsən, verərsən, aparıb geyindirərəm uşağına. Bunu sakin dedi, Nərgiz dedi. O Nərgizin... Buradayam, ay Talih, salam. Bunun tipinə bax, bunun tipinə bax. Sənin tipinə mənə xoşum gəlmir, ha. Sənin tipinə xoşum gəlmir, vidinə bax. Yaxşı, yaxşı, ortalığa söz qatma. Ya paltarları yu, ütülə ver, aparım, ya da pul ver, gedim ximçiskiyə. Hala, Ceyran xala, ximçiskidə güzürərsən. Buyur. 50 mana. Ha, get, apar, güzür. Ceyran xanım, mənim əllərim boş qaldı. Ah, pul verən o da, ondan al, yerim. Talih, əlim boş qaldı, əlim. Əlini niyə boş qalsan, əziz xələf qonşumsan. Ala balqabağı götür, get. Bu balqabağı nə? Ay, götür, get də, o da başqa cür bir tipdir. Balqabaqdır da, qəşək narın-narın sorğuyarsan, onun qəşək mürəbbəsin. Ay, Talih, çıx, girir sən. Yaxşı, qutar, bax, bunu qoydum bura, bunu qoydum bura. Aha, əlim attım cümə bir də. Aha, buyur bu yüzlüyü götür oğlum, götür qoy cümə. Bu sənin pulundur. Qoydun, o sənin pulu. İndi sənə bir sual verirəm. Hansı var, bax, mənim bu seyfimdə 5000 manat hanı, ha? Hanı, heç nə yoxdur, bir dənə o qurt dərmanı aldırmışdım, o qalıb. Hanı 5000 manat, hanı da 5000 manat, oğlum. Bilmirəm,
Bilmirəm, xəbərim yoxdur o 5000 nəfər. Okay. 100 manatı qaytar. Bəli, qaytar. Hansı var? Bu seyfdəki 5000 manat hardadır? Hardadır? Bayağı kaldırsan, bayağı kaldırsan, bayağı kaldırsan. Hardadır 5000 manat? Ha? Bilmirəm, mənim xəbərim yoxdur, atəlim mənim. Bir dək saxla. Mən işdən çıxıram. Bir dək qatayan, hara işdən çıxırsan? Ay Xansa, bu şirkəti sənin adına düzəltmişəm. Bu şirkətə müdürü sənsən, mən sənin işçiyəm. Bu şirkət sən adınadır. Yadığına saxla, sən kimsən bu şirkətdə? Mən müdür. Mən kiməm? Sən mənim işçiyim. Yadığına saxla, mən ən cəsar xatırlatmalıyam. Sən buranın müdürüsən. Müdür, hani buradakı 5000 manat? Bir dənə qurt dərmağım qalıb, onda ikisini çıxırsan. Hani Xansa var, hani Xansa var? 100 manat. Bir daha bu. Hansı var? 100 manat istəyirsən, haradadır? Hayat, sual verirəm, sual verirəm. Bax, ala 100 manat ya da bu, seçim elə. Harada doktor? Ala yaxşı, ikisini bir arada. Ay, bunu qoy cimqə, ay, cimqə qoy. Cimqə, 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 cimqə. Yaxşıdır, bir nə də? Qəşəm məsləhət verdi. Sən düzələn deyirsən, hə? Yaxşı da, yaxşı da! Tönü. Dəli, mənim bilmirəm, xəbərim yoxdur da bilmirəm. Okey, qutar. 100 manatı ver. Qaytar mənə. Mənə yıdar. İndi 100 manatı qaytar, təzəm mənə qaytar. Ən qaytar. Anan qızım, anan. Toza bax, toza bax, elə bil bu evi kişisi olum. Yox, həyə mən. Ay, çaldı, uzatma, oyna. Dəyişərəm mi onu, ha? Lağlaq eləmə, lağlaq eləmə, bozum da o mənim. Güləndə batacaq. Yəni, yəqin o zövqündə çox əsəbləşirəm, seyirəm o görüşünə. Qız pirikol deyə başlayın. Bir 1000 manat burnuma, bir 1000 manat dodağıma. Dodaq lazımdır. Natavana etibar eləsən sən. Amma verəsən almaya qadrı. Evdə nə içirlər? Evdə də mənim bir şirin çaydan zaddan da səhər içdim, durdum, içdim, deyirdim. Kofedə, kofe. Mən harada kofe içərəm buralarda? Şükürlər. Bir dənə budur, biri... Yox, bir dənə budur, biri şeydədir, mətbəxtədir. Biri mətbəxtədir, biri buradadır, biri məndədir, biri məndədir. Anas, bu, pul ara qoydum. Ha, bildim ara qoydum, bildim ara qoydum. Sən baxın görüm oradadır yoxsa, rahatlasın.